Göydə Allah, yerdə <Gülüşmeler> Allah. Azərbaycan Xalq Cümhuriyyəti ölkəmizin çox əsrlik dövlətçilik səmaranasının ən parlak səhifələrindən biridir. 90 illik çar əsərlətindən sonra bizim müsəlman şəhərində üç demokratik respublika Azərbaycan xalq hüqumatının yaranması ilə böyük dövlət quruluşumuzun bərqərar edilməsi, cümhuriyyətin yaradılmasında və onun rəhfərləşdirilməsində Osmanlıca nəsozzadənin Xəterxan polisinin 85-ci məsuliyyəti ilə Aslanbəy şəhcüdün skimin Əli Mərdan bəy, Topçubaşıoğlu, Qəlim bəy, Qasım Nadimov, Cəmil bəy, Qadızadə, Şəmkəd oğlu İsmandarov və digər zəngin istiqrar təbliğatçılarımızın ən böyük rolu olmandır. Azərbaycan Xalq Cəbhəsinin mövcudluğu ilə dövlətçilik tarixində ilk dəfə demokratik prinsiplərə əsaslanaraq fəaliyyət göstərən müstəqil Azərbaycan dövlətinin hökumətinin əsası qoyulur. Azərbaycan Xalq Cəbhəsinin yaranması ilə Azərbaycan ilk parlamenti və hökuməti, dövlət aparatı təşkil edildi. Bayrağı, ümumi və gerbi yaradıldı. Ana dili dövlət dili elan edildi sam müddətdə yüksək təhsil qabiliyyətli hərbi hissələr yaradıldı. Maarifün və mədəniyyətin inki파pına xüsusi diqqət yetirildi. Azərbaycanın ilk müstəqil təhsil forması. 1920-ci ilin aprelində yaranmış tarixi fəkerayət xalqımızın sıdıqol mücadiləsinin sonadək davam etdirməyə imkan vermədi. Lakin Azərbaycan xalq cəbhəsi suqut etsə belə onun milli şuurumuza aşlanmış olduğu müstəqillik ideyaları xalqın yaddaşından heç vaxt silinmədi. Kürsən ümummilli lider Heydər Əliyevin əsasəri dövründə respubikamızda uğurla gerçəkləşdirilən siyasət xalqımızın tarixi mədəni yaddaşını özünə qaytararaq milli mənəli şuurun inkişaf etdirdi. Müstəqillik arzularının güclənməsində və yenidən həqiqətə çevrilməsində zəmin yaratdı. Şünuriyətin siyasi varisi olmaqla Azərbaycan Respublikası onun bayrağını, gemini hüqumlü qəbul etmiş Azərbaycan xalq cəbhəsinin qısa müddətli fəaliyyətinin zəngin ənənələrindən istifadə etmişdir. İstقلال bəyanatının fəlan edildiyi 1918-ci ilin 28 may tarixi hər il ölkəmizdə Respublika günü kimi qeyd olunur. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev 16 may 2017-ci il tarixində Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyinin respublikamızda dövlət səviyyəsində geniş qeyd edilməsi haqqında sərəncam vermişdir. Eyni zamanda prezidentin digər sərəncamı ilə 2018-ci il Azərbaycan Xalq Cümhuriyyəti ili elanı olundu. Ölkəmizdə və xaricdə cümləyyətin 100 illiyinə həsr olunmuş silsilə tədbirlər keçirilir. Alzəri, Alzəri